Əhl-i beyti sevmək vacibdir. Yəni, hər bir kəs Peyğəmbər sallallahu aleyhi və səlləmin əhl-i beytini sevməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm bir rivayətdə buyurub ki, əlini yalnız mömin sevər və yalnız ona münafiq nifrət edər. Yəni, ikiyüzlü insan, qəlbi xəstə olan Əli ibn Əbi Talibə nifrət edər. Yəni, möminin sifətindəndir ki, Əli ibn Əbi Talibi sevsin, Allah ona razı olsun. Və münafiqin sifətindəndir ki, ikiyüzlülüyün sifətindəndir ki, xəstə qəlbin əlamətindəndir ki, Əli ibn Əbi Talibə nifrət etsin, onu sevməsin. Peyğəmbər sallallahu aleyhi və səlləm bir rivayətdə buyurur ki, sabah bu bayrağı elə bir şəxsə verəcəm ki, Allah və Rasulü onu sevir və o Allah və Rasulunu sevir. Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın sevgisini, öz sevgisini Əli ibn Əbi Talibə bildirir. Yəni, həqiqətən də deyir ki, Allah əlini sevir və mən də əlini sevirəm. Və sonra deyir ki, qeybi xəbərdir də bu, Əli də Allahı sevir, onun Rasulunu sevir. Yəni, belə bir şəxsi yəni, kim sevməz ki? Yəni, belə bir şəxsi sevməklə insan Allaha yaxınlaşır. İbadətdir, yəni Əhl-i Beyti sevmək, qardaşlar. Əhl-i Beyti sevmək ibadətdir. Biz onları sevməklə Allah Azza və Celle yaxınlaşırıq. Həmçinin də Əli ibn Əbi Talibin iki oğlu olan Həsən və Hüseyni sevmək də ibadətdir, qardaşlar. Xeyirli əməldir, gözəl əməldir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allahım, mən Həsən və Hüseyni sevirəm, sən də onları sevəni sev. Allahım, mən Həsən və Hüseyni sevirəm, sən də onları sevəni sev. Yəni, kim Həsən və Hüseyni sevərsə, Peyğəmbər sallallahu aleyhi və səlləm dua edib ki, Allah da onları sevsin. Həmçində Həsən və Hüseyin cənnət cavanlarının, cənnət cavanlarının, şəhidlərinin ağasıdır. Allahu akbar. Yəni, görün, nə qədər fəzilətli bir əməldir. Allah Azza və Cəllə onları cənnətlə müjdəliyib. Onlar artıq cənnət əhlidir. Və biz onları sevməklə Allaha yaxınlaşırıq. Və kim ki onlara nifrət eləyir, kim ki onları söyür, təhqir eləyir, biz də onlara nifrət eləyirik. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin əhl-i beyti toxunulmazdır. Bəzi insanlar ola bilər, nasiblər kimi və s. keçmişdə əhl-i beyti söyüblər. Biz onlardan bəriyik. Biz Peyğəmbər sallallahu aleyhi və səlləmin əhl-i beytini sevirik. Çünki onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin bizə əmanətləridir. Və biz onları sevməklə də Allah Azza və Cəlləyə yaxınlaşırıq. Burada sevirik deyəndə sadəcə məsələsi, sevgidə həddi aşmaq olmaz da. Məsəl üçün, Əli bizi Allah'a əlbəttə, yaxınlaşdırır deyib. Əlbəttə. Yo, ibadət məsələləri başqa, qardaş. İbadətlər mütləq olaraq Allah Azza və Cəlləyə sərf olunmalıdır. Allahdan başqa ibadətləri kimə sərf edirsənsə, həm sən həddini aşırsan, həm də o şəxs barəsində qulu verirsən. Dua edirsən, o çağırırsan, ney filan kəs, mənə yardım et, mənə kömək et. Olmaz axı bunu etmək. İbadət Allahın haqqıdır. Allah Azza və Cəllə buyurub ki, meclislər Allaha məxsusdur. Allahdan başqasını çağırmayın. Sən gedib Allahdan başqasını çağırırsan, köməyə çağırırsan, yardıma çağırırsan. Olmaz axı belə. İbadətdir bu. Deyir ki, mən çağırmıram da bunun vasitəsilə Allaha yaxınlaşır. Məkkə müşrikləri də onu deyirdilər. Deyirlər, həuləyi şüfəuna indallah. Bunlar bizim Allah yanında şəfaətçilərimizdir. Yəni, rəhimlərin ən rəhimlisi olan, Fatihədə oxuyursan, Ar-Rahmanir-Rahim, rəhimlərin ən rəhimlisi Allah Azza və Cəllədir. Sən deyirsən ki, mənim günahlarım var, mən Allah Azza və Cəllə üz tuta bilmirəm, rəhimlərin ən rəhimlisini üz tuta bilmirəm. Gedirəm, məsələn, peyğəmbərlərin yanına və yaxud övliyaların yanına və yaxud əhl-i beytdə olan bəzi şəxslərin yanına. Onlar mənə rəhm edəcək və mənim müraciətimi Allaha çatdıracaq. Və buna dəlil olaraq da gətirirlər ki, məsələn, başçıları, rəhbərləri ki, məsələn, sən birbaşa gedib rəhbərlə danışa bilirsən, deyir, rəhbərin yanına gedmək üçün vasitələrdən istifadə eləmirsən. Biz də deyirik, bəli, çünki rəhbər naqisdir, rəhbər bizi hər yerdə eşitmir. Məsələn, rəhbər məni eşitsə, bir də deyirəm ki, ey rəhbər, məsələn, filan yollar pis gündədir, filan rayonda qaz yoxdur, filan deyəni burada məsələn çağırıb deyərəm, nə müraciətmi? Naqisdə axı eşitmir, amma Allah Azza və Cəllə hər şeyi eşidir. Ona görə birbaşa Allah Azza və Cəllə müraciət eləyirəm. Və yaxud da ki, deyir ki, həkim şəfaət şeydir də, həkim səbəb deyil. Deyirəm, həkim səbəbdir, qardaş. Gözə bir mıx batsa, gedəsən həkimin yanına ki, ey həkim, bu mıxı çıxart da və yaxud da üzr istəyirəm, qarına bir bıçaq batıb, cırılıb, yıxılmışsa, nəsə olub, bunu tikmək lazımdır. Gedəsən o qəbir sahibinin yanına ki, qarının cırılıb, gət tik bunu səbəb kimi, yoxsa həkimin yanına gedəcəksən. Həkim səbəbdir də, qardaş.
səbəb kimi tükürdü. Onu hər kimin onu qadirdir, onu başarır, tükür. Amma o şəxslər bunu eləyə bilərlər. Vəsilə tutduqlarımız yox. Sən vəsilə tutduqlarından nə istəyirsən? Nə istəyirsən? Onlarda nə istəyirsən? Ya övlad. Övlad istəyirsən. Ya şəfa, gözün kördür, şəfa istəyirsən. Yəni ruzi istəyirsən. Və sərə və sərə həcətlərini istəyirsən. Bunları dedən Allah Azza və Cəllədir. Allah Azza və Cəllə səbəblər qoymuşdur da bizim üçün. Həkimlər var, müəllimlər var. Yəni insanlar arasında səbəblər mütləqdir. Və maşın ustaları var və digər məsələn nə qədər ixtisaslar var ha? Hər ixtisasın öz peşəkarı var. Məsələn, gözün ağrıyanda cərrahın yanına gelmirsən ki, və ya dişin ağrıyanda, üzr istəyirəm, hansısa bir bədən üzrünü, məsələn, reumatizm həkimi yanına gelmirsən ki, hər bir peşənin, hər bir xəstəliyin dəmsinin özünün nəyi var? Həkimi var. Onlara bir müraciət edirsən. Bunu gətirib, o, məsələn, bu əhl-i beyt imamlarını neynirlər? Qiyas edirlər. Bu doğru deyil, axı, qardaş. Bu, ağlı bir nədir, fikirdir. Yəni, o fikir də ki, hörümçək toru kimidir. Tez dağılır. Burada bir nüans var da, məsələn, Kanada'da bir Kanada'nın dilinde olan adam Allah subhanahu teala'ya dua ile çağırır. Yani. Şimdi böyle bir şüphe var da. Deyir ki, mesela ya əli deyir, xitab edir. Deyir, ben əlini çağırmam da. Əlini vasitəsilə Allah'a yaxınlaşırım. Ama bu dünyada müxtəlif dilli insanlar var da. Onlar hamısı Allah çağırında Allah cevap verir. Ama o əlini çağırında, əliyle necə Allah'a yaxınlaşır? Evet, bu şirktir de kardeş. Yani bizler, biz deyirik ki, biz deyirik ki, təvəssüldə, təvəssül məsələsində, təvəssüldə Allah Azza və Cəllənin isimləri ilə Allaha təvəssül edirik. Ya Rəzzaq, mənə ruzu ver, ya Şəfi, mənə şəfa ver, və ya Rəhmən, mənə rəhmet. Allahın isimləri ilə neyirik, təvəssül edirik. İkinci isə salih əməllərimizlə təvəssül edirik. Namazımızla, orucumuzla, imanımızla, sədəqəmizlə, məşhur mağara hədisini bilirsiniz. Əməllə də Allah Azza və Cəllə təvəssül etmək icazəlidir. Üçüncü isə salih bir şəxsin duası ilə Allah Azza və Cəllə təvəssül etmək. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm sağ olsaydı, deyir, ya Rasulallah, bizim üçün Allaha dua elə və yaxud Əli ibn Əbi Talibə deyirdi, bizim üçün Allaha dua elə və yaxud qardaş həccə ümrəyə gedirsən, qardaş, mənim üçün Allaha orada dua edərsən. Yəni bu təvəssüldə bir problem yoxdur. Qardaş məni eşidir və o dua etməyə qadirdir deyə mən ondan istəyirəm. Orada bir problem yoxdur. Amma bu dünyadan köçən Bərzax aləmində olan bir şəxsi çağırırsan ki, ya filan kəs, Allah üçün neynə, Allah üçün mənə filan şeyi istəginə. Və bu şirkdir də, yəni sən onun hər yerdə eşitməyi neynirsən, təsdiqləyirsən, hər yerdə eşitmək Allah Azza və Cəllənin sifətidir, insanların sifəti deyil. Məsələn, Bakıda oturmuşsan, məsələn, və hətta diri olsa da belə, diri olsa da belə, Mədinədə də məsələn. Məsələn, İbrahim əleyhissalam deyə, İbrahim əleyhissalam Fələstindədir. Peyğəmbərlərin atası Əbu-l-Ənbiyədir, Allah yanında hörmətli şəxsdir, Allahın dostudur, çağır İbrahim əleyhissalamı sağdır, Fələstindədir, çağır buradan, eşidəcək səni, qardaş. Təcrübə ilə də, tətbiq ilə də eşitmir axı səni, ölü olandan sonra sən necə eşitsin, diri ola ola, bu insan məni eşidə bilmirsə, bu Peyğəmbər məni eşidə bilmirsə, yəni dünyadan köçəndən sonra artıq 7 qat səmanın fövqündə, bərzax aləmində olarkən, məni necə eşitsin? Mümkün deyil axı bu. Sağ olsa nə deyir işte, sağ olsa həm görünüb, sən özünə danışırsan. Əlbəttə. Onu onlar bəqədə 154 getirdik. Hə də onu cəm eləmək lazımdır. Qardaş, Quran ayələrin cəm eləmək lazımdır. Allah